Sabatın 64 yaşlı qudası 11 nəfəri işə düzəltmək adı ilə aldadıb. Dələduzluq, vəzifəli şəxsin səlahiyyətini mənimsəmə və digər cinayətlərdə ittiham olunan Azərbaycan Milli Elmlər Akademiyasının Həmkarlar İttifaqının sədr müavini 64 yaşlı Raya Nəcəfovan cinayət işi üzrə məhkəmə prosesi başlayıb. Raya Nəcəfovan cinayət işinə Yasamal rayon məhkəməsində hakim Rauf Daşdəmirovun sədrliyi ilə baxılır. İttihama görə cinayət işi üzrə Aynur Niftəliyeva, Natavan Allahverdiyeva, Arzu Fəttahova, Əmin Hacıməmmədov, Ceyran İsayeva, Tural Yusifov, Gülər Musayeva, Sevinç Qayıbova, Pərvanə Nəcəfova, Lətafət Qurbanova və Vəli Səfərov zərər çəkmiş qismində tanınıblar. İstintaq sənədlərində qeyd olunub ki, Raya Nəcəfova zərər çəkmişləri Mədəniyyət Naziri, Elmlər Akademiyası, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Müdafiə Sənayesi Nazirliyinə qədər müxtəlif dövlət qurumlarına işə düzəltmək adı ilə aldadıb, onların pullarını ələ keçirib. Qeyd edək ki, Raya Nəcəfova həm də Neft-Kimya Prosesləri İnstitutunda baş elmi işçidir. Onun barəsində olan cinayət işinin istintaqı Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə İdarəsində aparılıb. İstintaq orqanı tərəfindən Raya Nəcəfovan barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178.2.2 təkrar dələduzluq törətmək və 178.2.3 qulluq mövqeyindən istifadə etməklə dələduzluq törətmək, 310-cu vəzifəli şəxsin səlahiyyətlərini mənimsəmə maddələri ilə ittiham elan edilib. İş üzrə ifadə verən Raya Nəcəfova özünü təqsirli bilməyib, o heç kimdən işə düzəltmək adı ilə pul almadığını deyib. Zərər çəkən Aynur Niftəliyeva bildirib ki, ona ya qaçqınlar və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsində ya da Elmlər Akademiyasına yüksək maaşlı iş vəd verilib. Onun sözlərinə görə bu işin alınması üçün ondan 42.500 manat alınıb. Raya Nəcəfova isə deyib ki, bu yalandır, Aynur Niftəliyevadan cəmi 13.000 manat sələmlə pul götürüb və bunu da sonradan artıqlaması ilə qaytarıb. Digər zərər çəkmiş Sevinc Qayıbova bildirib ki, Raya Nəcəfovaya şəxsən Elmlər Akademiyasının binasındakı kabinetində pul verib. O bildirib ki, Azərbaycan Dövlət Pedagoji Universitetindən kimya müəllimliyi ixtisası üzrə məzun olub. Qeyd edib ki, ona Müdafiə Sənayesi Nazirliyi yaxud da Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində işlə təmin olunacağını deyib. Zərər çəkmişin sözlərinə görə işə düzəlməsi üçün Raya Nəcəfovaya 12.000 manat verib, 8.000 manatı onun kartına göndərmişəm, 4.000 isə kabinetində özünə vermişəm, dedi ki, 40 günə iş əmri veriləcək. Bir müddət sonra özünə xanlar müəllim kimi təqdim edən bir nəfər zəng elədi ki, Müdafiə Sənayesi Nazirliyi alınmır, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə düzəldəcək. Mən də onunla razılaşdım. Vaxt keçdikcə aldadıldığıma əmin oldum və prokurorluğa şikayət etdim. Raya Nəcəfova isə deyib ki, Sevinç Qayıbovanın aldadılmasına onun yox, Xanlar Nəsirovun günahı var. Onun sözlərinə görə əvvəllər Azərbaycan Beynəlxalq Universitetinin prorektoru olmuş Xanlar Nəsirov tanışları vasitəsilə Sevinç Qayıbovanı nazirlikdən birinə işə düzəldəcəyini deyib. Ondan alınmış pul da Xanlar Nəsirova çatıb. Raya Nəsirova digər zərər çəkmişlərin aldanmasında da başqa adamların günahı olduğunu bildirib. Məhkəmədə zərər çəkmişlərdən bir neçəsi Raya Nəcəfova ilə barışmadığını vurğulayıb və onun həbs edilərək cəzalandırılmasını tələb ediblər. Növbəti proses mayın 30-da davam edəcək. Qeyd edək ki, Raya Nəcəfova Milli Məclisin deputatı Ülvi Quliyevin qudasıdır.